Hər vaxtınız xeyir olsun. Real TV-nin Amerika bürosu xəbər verir. Ağ Ev New York Times və Washington Post qəzetlərindən imtina edə bilər. Biz onları Ağ Evdə görmək istəmirik. Yəqin ki, biz onlara abunə olmağı dayandıracağıq. Onlar yalançıdırlar deyə Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump bildirib. Buna səbəb bu qəzetlərin Amerika Birləşmiş Ştatları prezidentinin ünvanına dəfələrlə tənqidlərlə çıxış etməsidir. Ağ Evin rəsmi nümayəndəsi Stephen Grisham bildirib ki, bu addım həm də xərcləri azaldacaq. Bütün federal qəzetlərin Ağ Evdə oxunmasını dayandırmaqla vergilər üçün 100 minlərlə dollar qənaət etmək olar deyə Grisham deyib. Kaliforniyanın şimal və cənubunda yanğınlar davam edir və bu yanğınlar nəticəsində minlərlə insan evlərindən evakuasiya olunub. Təxminən 50 min insan yanğınlara görə evlərini tərk etmək məcburiyyətində qalıb. Pacific Gas and Electric yanğınların yayılmasının qarşısını almaq məqsədi ilə minlərlə evə elektrik verilməsini dayandırıb. Kompaniya eləcə də bildirib ki, həftə sonu elektrik enerjisi verilməsi bir çox yerlərdə dayandırılacaq. Bu, yarım milyon insana öz mənfi təsirini göstərir. Növbəti xəbərim isə son günlərin ən populyar mobil telefon əlavəsi TikTokla bağlıdır. Amerikalı senatorlar TikTok əpinin, yəni TikTok mobil əlavəsinin yoxlanmasını təklif edirlər. Bütün dünyada əsasən də gənclər arasında populyar olan TikTok Çin məhsuludur. İnsanlar bu mobil telefon əlavəsi ilə qısa videolar çəkir və onlayn paylaşırlar. Senatorlar Schumer və Cotton qeyd edirlər ki, bu milli təhlükəsizlik məsələləri üçün təhlükəli ola bilər. Senatorların sözlərinə görə bu app istifadəçilərin məlumatlarını toplayır və bununla bağlı əlavə həmin bu əlavə başlanğıcıda da, lap əvvəldə də xəbərdarlıq edir. Çin xüsusi xidmət orqanları TikTok vasitəsilə Amerika Birləşmiş Ştatlarının prezident seçkilərinə də müdaxilə etmə ehtimalı olmasını qeyd edir. TikTokun rəsmi nümayəndəsi isə bildirib ki, Çin yuridiksiyası bu əlavəyə şamil olunmur, çünki TikTok Çində uygulanmır. Senzura fikirlərini isə TikTok-un rəsmi nümayəndəsi təkzib edib. Qeyd edim ki, TikTok serverləri Amerika Birləşmiş Ştatları və başqa ölkələrdə bazalanır və TikTok mobil telefonlar əlavəsi olaraq ByteDance adlı Çin kampaniyasına məxsusdur. Amerika Birləşmiş Ştatlarından xəbərlərimiz bu qədər. Real TV-nin Amerika bürosu xəbər verdi.